tibbi sanitar hissiyat çeşitlik biz. Biliriz ki, devletin müvafiq strukturların razılığı ile biz müraciət eləmişdik ve onların razılığı ile ben buraya geldim Tofiq Bey'e baş çekmeye. Təcridxana rəhbərliyinin birbaşa müşahiyyəti ilə keçdik sanitar tibbi hissiyaya. Tofiq Bey'i gördük, onu yoxladıq, ümumi müayinə etdik. Ve tabii ki, ben bir həkim kimi ilk növbədə onun aclığı dayandırmağı təşkil elədim. Məndən əvvəl də sanitar tibbi hissənin işçiləri, həkimlər, mən onları tanıyıram. Yəni, əvvəlcədən mülki xəstəxanalarda işləmiş şəxslər olduğuna görə. Və onlar da israr eləyiblər. Və Tofiq Bey tabii ki, israrla aclığı davam etdirməkdə israrlı olub. Və aclıq aksiyasının bir problemi burada ondan ibarətdir ki, bilirik ki, etiraz aclığında, yəni bu əslində etiraz aclığı ölüm aclığı kimi bir şeydir, dəyərləndirilə bilər. Amma burada su qəbulu mütləqdir, özdə su duz qəbulu. Yəni Tofiq Bey uzun müddətli suyu da duz qəbul eləmir, yəni o biraz da onun bu cür zəifləməsinə gətirən səbəb odur. Biz onun vəziyyəti izah elədik. Onun həyatı üçün çox ciddi təhlükənin olmasını başa saldım. Çünki baxmayaq ki, insan baxır sənə, sadəcə olaraq özünü hiss eləyir, danışır, amma birdən-birə ürəyin qəfləti dayanması ola bilər, tromb emboliya ola bilər, başqa şeylər ola bilər bu cür aclıqda. Və nəzərə alaraq ki, bəzi vitaminlərin, bəzi həyatı vacib maddələrin, əvəz olunmaz amin turşularının, doymamış yağ turşularının orqanizmə daxil olması yalnız kənardandır və artıq Tofiq Bey yaşlı olan, yəni 60 yaşa yaxın olan bir insan üçün və Qarabağ müharibəsində döyüşən, travmalar alan, bu yaxında əməliyyat keçirən, bronkial asması olan bir insan üçün təbii bu nə dərəcədə ciddidir, onunla söhbət elədi, amma o israrla bacılığı davam etdirməyə qərar verdiyini dedi və mən onda şəxsən ondan xahiş elədim ki, onda biz sizə infuz eləyək, çolmuşu beyni daxili. Və həmin sanitar hissənin həkimləri ilə ona infuz elədik, deməli 1 litr maya köçürtdük. Bəzi vitaminlər köçürtdü, panangin köçürtdü, ürək fəaliyyətinin tənzimlənməsi üçün. Bu həm də ilk tibbi yardım kimi, bir tibbi yardım kimi. Və ondan sonra onunla biraz söhbət elədik və yola saldıq, yəni öz yerinə. Və bu ilə proses yekunlaşdı. Hesab edirəm ki, Tofiq Bey bunu hər halda nəzərə alsa daha yaxşı olardı, amma təəssüflər olsun ki, o bu aclığı dayandırmağa getmədi. Amma yaranmış situasiyanı mən bir həkim kimi ciddi olduğunu bir daha bəyan edirəm. Hesab edirəm ki, əvvəla təşəkkür edirəm ki, mənə bura buraxdılar. Hər halda Tofiq Bey mən ailəvi dostumdur, onu gəldim görə bildim, mən yardım edə bildim. İkinci tərəfdən də mən birbaşa siyasi hakimiyyətdən və Prezident İlham Əliyevdən xahiş edirəm ki, bir ziyalı kimi, həkim kimi Tofiq Bey'in həbs qəti imkan tədbirinin dəyişdirilməsi haqqında məsələyə baxılsın və onun sağlamlığının sonraki müalicəsinin hansısa bir mülki şəraitdə getməsi məsələsi araşdırılsın və bu işdə bizə yardımcı olsun. Sizə də təşəkkür edirəm ki, bu qədər sizi gözlətdi. Əlbəttə, xeyli zaman getdi. Təbii ki, müayinədə Tofiq bəli, xeyli arıqlayıb, xeyli çək itirib. Əlbəttə, siz bilirsiniz ki, yay vaxtı bədən səthindən çoxlu maye buxarlanır, tənəffüs vasitəsilə buxarlanır, qida maddələri qəbul eləmir və bu Tofiq Bey'in səhhətinə çox ciddi bir iz bıraxıb. Tofiq Bey çox mətin adamdır. Yəni, o səhhətində hətta ən ciddi problemlərə rəğmən heç vaxt onu biruzə verən deyil. Amma bu, onun hərəkətindən, danışığından, əhval rüyəsindən, gəzişindən bu birbaşa hiss olunurdu. O baxımdan da mən bu təhlükəni vizual olaraq görürəm. Çünki biz xəstələrin gözünün işığından, formasından, vidindən həmişə onlara vəziyyətini dəyərləndiririk. Xüsusi... Həm də onun yanaşı xəstəlikləri bəli, var. Bəli, onun yaşı. Yanaşı xəstəlikləri birinci növbədə nəzərə almalı, ikinci növbədə onun ictimai bir figur kimi çəkisi, yəni Qarabağ qazisi olması, Azərbaycan müstəqilliyində öz xidmətləri olması, bütün bunlar hamısı əlbəttə çox ciddi amillərdir ki, Azərbaycan siyasi rəhbərliyi, şəxsən Prezident İlham Əliyev bizim bu xahişimizi nəzərə alsın və onu mümkünsə həbs qəti imkan tədbirini dəyişdirsin.
ve sonraki müalicəsi bizim nəzarətimiz altında geçsin. Kızı dünən dedi ki, o huşunu itirib və yıxılıbdır. Dünəndən bugünə qədər eyni hərəkətlər olub mu? Hadisələr təkrarlanıb? Bəli, dünən bu cür hadisə olub. Bilirsiniz, bu artıq ikinci həftədə təzyiqin bu cür oynamaları müşahidə olunur. Yəni bu həmçə kompensator olaraq qalxır və sonra enir. Ona görə də biz buna bugün məcburən, onu inandıraraq, şəxsən mənə inandığı üçün buna razılıq verdi və bu müalicələri, bu müəyyən tədbirləri həyata keçirdi ki, o olmasa mümkün qədər bu qəfləti bədbəxt hadisələrdən, gözlənilməz fəsadlardan müəyyən qədər xilas ola bilsin. Amma yenə deyirəm, bu müvəqqəti bir tədbirdir. Adətən aclıq eləyən adamları başqa yerdə saxlayırlar, dustaqları. Onun şəraiti, saxlanma şəraiti. Mən Tofiq bəyin saxlanma şəraitindən xəbərdar olmadım, amma sanitar tibbi hissədə biz ona bütün yardımı göstərmişik, baxış orada keçirmişik. O yəni karantin rejimin qaydalarını əməl eləyir, maskadaydı. Bizdən də bütün müddət oturanda maskada olub. Əlbəttə, aclıq keçirən adam tək olmalıdır. Çünki o indi COVID pandemiyası dövründə də əlbəttə yoluxa bilər. Başqa bir adi respirator infeksiyadan onun həyatı üçün təhlükə yarana bilər. Bu cür davam etsə, neçə günə artıq həyatı təhlükə yarana bilər? Mən hesab edirəm ki, bu həftə artıq onun üçün təhlükəli həftədir. İkinci həftədir, bugün 10-cu gündür, təhlükəli həftədir. Bilirsiniz, təbabətdə də belə olur. Məsələn, ağır bir xəstə sənə baxır, nəfəs alır, amma birdən-biri həyatını itirir. Yəni, mikrosirkulyasiya sistemi var, hipoksiya var, bu məsələlər gözə görünən şeylər deyil. Ona görə də bu, mən bir həkim ki, bu məsələlərin təhlükəli tərəfini gördüyüm üçün, Tofiq bəyə xahiş elədi əvvəl, o təbii ki, bizi eşitmədi, amma ona baxmayaraq biz israrla ona izah elədik tələblərimizi və vəziyyəti və yenə də sağ olsun ki, onu nəzər aldı, biz ona müəyyən infuziya elədik, bəzi tədbirləri görə bildik. Artıq 10-cu gündə aclığının, bundan sonraki günlərdə aclığı davam etdirsə, bədəndə hansı proseslər baş verə bilər? Aclıq elə bir aksiyadır ki, məsələn, psixi dəyişiklikdə insanda baş verə bilər. Məsələn, əgər onda hansısa bir geri dönməz proseslər baş versə, təəssüflər olsun ki, biz sosial bir figur kimi o itirə bilərik. Yəni, ola bilər o sabah sağlam buraxılsın, amma sosial fəallığı və s. olmasın. Söhbət ondan gedir. Yəni, burada Tofiq bəyin bir ictimai figur kimi, cəmiyyətə yararlı insan kimi həyatını biz düşünürük. Yəni, o həm sosial baxımdan cəmiyyətə faydalı insan kimi qayıtsın, həbsxanadan çıxsın, həm də ki, təbii ki, öz bioloji sağlamlığı da yerində olsun. Bəs təcridxanada ümumiyyətlə, hər gün ona həkimlər baş çəkirmi, yoxsa necədir orada vəziyyət, sizə nə dedilər? Mən, biz o bütün məsələləri protokollaşdırdıq orada və həbsxana tibb işçisinə, o tam tibb kollektivindən və həbsxana kollektivindən, rəhbərliyindən heç bir narazılığı yoxdur onun. Yəni, ona doğrudan da qayğı göstərirlər, hamı ilə çox hörmətlə davranır və mən hər halda bunu gördüm, gördüklərim bunlar ibarət olur və Tofiq bəylə də şəxsi söhbətimdə o bunu etiraf elədi. Yəni, gündəlik ona tibbi yardım göstərilirmi? Bəli, tibbi. Hər gün onun çəkisi ölçülür, təzyiq ölçülür, nəbz ölçülür, həkimlər çox diqqətlə ona baxırlar. Təbii ki, həkimlər də çox israr edirlər ki, aclığı dayandırsın, amma o israrla vacılığı davam etdirir. Cəmiyyətə deyilə biləcək, hər hansı bir sözü var idi mi ki, sizin də istədiniz? Mən cəmiyyətə birinci növbədə hesab edirəm ki, xeyli fəallar sosial şəbəkələrdə Tofiq Yaqubliyə dəstək veriblər. Hamısına təşəkkür edirəm. Xüsusilə ailəsi Nigar xanım xüsusi fəallığla bu proseslərdə iştirak edib. Hər halda onun qızı olsa da, düzdə ata qarşısında borcu olsa da, amma Tofiq bəy ictimai figurdur, bir təkcə bir ailənin başçısı deyil. O baxımdan mən Nigar xanıma da təşəkkür edirəm və bütün bu prosesdə səmimi qəlbdən həqiqətən iştirak edən, bu prosesi yoluna qoymağa çalışan, Tofiq bəyin azadlığa qovuşmasına çalışan insanların hər birinə, o cümlədən də siz jurnalistlərə təşəkkür edirəm.